أكبر الله أكبر. Ziyarətlərimin mükafatı. Ailədən gördüyüm vəfasızlığa görə az qaldım onlara qarğış edim. Amma öz-özümə dedim ki, bir dərd onlara bəsdir. Dərd-dərd üstündən olmasın. Qəbrin çatından daxil oldum. Gördüm Hadi gəlib. Amma dolu səbəti hücrətin ortasına qoyub. Soruşdum ki, bu hardandır? Dedi ki, bir kəs burdan keçirdi. Gəlib Fatihə oxudu. Allah rəhmət etsin, vaxtında gətirdi. Gördüm Hadi öz hücrətini bəzəməklə məşğuldur. Mis, qızıl və gümüş oturacaqlar düzəldir və tavandan günəş də şəfaq saçan qəndil asır. Dedim, axı biz yol üstəyik, bu hücrəni nə üçün bu sayaq bəzəyirsən? Dedi, eşitmişəm ki, qəbirlərin ziyarətinə getdiyin imam övladları və onların ataları gecə namazında adını çəkdiyin qəbirləri üstə Fatihə oxuduğun alimlər sənin ahirətə gəlişindən xəbərdar olublar. Sənin haqqını ödəmək üçün görüşünə gələcəklər. Dedim, nə gözəl tovfiq və səadət. Ailə qohumlarından üz vermiş qəm-qüssə unuduldu. Bundan min dəfələrlə xoş xəbər qazandım. Mən və bu qabiliyyət, mən və bu səadət, dedim, Hadi hücrə kiçikdir. Dedi, düzdür kiçikdir, amma onların gəlişi ilə genişlənəcək. Birdən onlar daxil oldular. Necə nurlu surətlər və cəlal və əzəmət. Hər kəs öz mərtəbəsində əyləşdi. Hamudan irəli Əbülfəz əleyhissalam, Əli Əkbər əleyhissalam, hər ikisi böyük bir taxta oturdular. Lakin onlar döyüş paltarında idilər. Mən bir zəhmətsiz, inatsız, düşmənsiz aləmdə belə bir paltara təəccüb etdim. Mən Hadi və onlarla gələnlər ayaq üstə durub onların cəmal və cəlalında məhz olmuşduq. Nəzərimi cəlal sahiblərinə dikmişdim. Əbülfəz əleyhissalam Hadidən soruşdu ki, atamdan keçid sənədi almışsanmı? Ərz etdi ki, bəli, bu ayəni buyurdu. Ey cin və insan tayfası, əgər göylərin və yerin ətrafından kənara çıxa bilərsinizsə, çıxın. Siz yalnız qüdrət və qüvvətlə çıxa bilərsiniz. Sonra lütf edib mənə buyurdu, vilayət sultanı atam həmin sənəd isə sənin nicatındır. Müjdə olsun sənə doğru yoluqmağa. Mən şövq və təşəkkürdən torpağı öpdüm, ayağa qalxdım. Belə bir görüşdən, duyduğum sevincdən göz yaşlarım axdı. Yanımda durmuş Həbib İbn Məzahir pıçıltıyla dedi, qarşıdakı yolun çətinliklərindən keçəcəyindən məyus olma. Çünki bu əzəmət sahibləri və onların məsum ataları səni unutmamışlar. Onların gəlişi atalarının işarəsi ilə olub. Onların şiələr və dostları yardımı yalnız işin sonunda olacaq. İndiki görüş isə yalnız sənin arxayınlığın, şadlığın üçün idi. Zeynəb əleyhissalam da sənə salam göndərdi. Buyurdu ki, sənin qardaşının ziyarətinə piyada getməyini, bu ziyarətin çətinliklərinin acılığını, susluğunu, yol boyu axıtdığın gözyaşlarını unutmarıq. Dedim, mənim və Allahın salamı, rəhməti və bərəkəti sənə və o həzrətə olsun. Soruşdum ki, buradakı döyüş yoxdur, bəs nə üçün? Ağalar döyüş paltarındadırlar. Gördüm Həbibin rəngi dəyişdi, gözləri yaşla doldu və dedi, Kərbalada bu iki nəfərin əzm və iradəsi elə bir həddə idi ki, təklikdə qoşun dəryasını tam tarmar edib cəhənnəmə vasil edə bilərdilər. İlahi həddir yazı səbəbindən mümkün olmadı ki, öz polad iradələrini göstərsinlər. O vaxt sinələrini qubar tutdu, sıxıldılar, indiyə dək də belədirlər. Ona görə də ricat dövrünün gözləyirlər ki, ürəklərinin qubarını dağıtsınlar. Döyüş paltarı kimi görünən həmin dəridir, amma sən onu hiss etmirsən. Birdən durub getdilər, Hadi ilə tək qaldıq. Hücrə əvvəlki tək pisildi, daraldı. İndi Hadiyə dedim ki, mən bir də ailə və övladlarımın yanına getmərəm, çünki onların xeyirxahlığından əlimi üzmüşəm. Mənim adıma bir iş görsələr də əməllərinin canı öz dünyaları üçündür. Mənə qəm artırmaqdan başqa bir nəticəsi yoxdur. Olanlarıma qənaət edər, çatdığım xətərlərdən bu əzəmətli şəxslərin mərhəmətini gözləyərəm. İntizarı asan qəbul edərəm. Hadi dedi, indi sənin bir şeyə ehtiyacın qalmayıb. Yetkinliyinin ilk 3 ilinin məlumatlarına aid olan ilk 3 mənzilin qorxusu yoxdur.
yetkinliyin başlanğıcı olan 15 yaşdan şəhvət həvəslər səbəbindən vacib əməllərə müxalifətdə haramların tərkibində ağıl qüvvətlərin inkişafı və möhkəmlənmə zamanı olan 17 yaşadək cəza əhəmiyyətsizdir. Həzrət Haqq əqli icad edərkən buyurdu: Ey əqil, sənə görə cəzalandıraram, sənə görə mükafat verirəm. Mükafat və cəza üçün ölçü əqil oldu. Bu səbəbdən ahirət dünyasının ilk 3 mənzilində yetkinlik başlanğıcındakı səhlənkarlıqlara görə elə bir xətər yoxdur. Əgər olsa da tezliklə bitər. Demək mənə elə bir ehtiyacın yoxdur. Mən əvvəlcədən 4-cü mənzilə gedib orada səni gözləyəcəyəm. Sabah yükünü dalına alıb üzü qibləyə olan əsas yola hərəkət edərsən ki, mənə çatasan. Dedim, ey Hadi, sən özün bilirsən ki, sənin ayrılığın mənim üçün çətindir. Bu yol düz, geniş, xətərsiz olsa da təklik və yoldan xəbərsizlik dərmansız bir dərddir. Dedi, bu 3 mənzildə tək qalmağının çarəsi yoxdur. Axı dünyada da mən həmin 3 ildə səninlə olmamışam. Sonra səndə doğulmuşam, vücuda etmişəm. Çünki mənim təbiətim illiyyətindəndir ki, sənin inkişaf hidayətinə sərf olunub. Bu qüsur da özündəndir. Məni yox, özünüzü damlayın. Sonra uçub getdi və mən tək qaldım. Onun sözlərini fikirləşdim və gördüm ki, bütün dedikləri həqiqətdir. Yetkinliyin ilk 3 ilində işlənən heyvanı bir ağıldır. İnsani ağıl isə təklikdə bir şua kimidir. Hikmət sahiblərinin təbirincə demək olar ki, təkcə əql, ağılı qəbul etmək istedadı əqlin toxumudur. Əlbəttə, hadisiz olmuşam, dediyim sözlərə verdiyim vədlərə etinasız olmuşam, bivəfa olmuşam. Təkəbbür, egoistlik məndə hakim olur. Xüsusilə tələbəlikdə elmin ilk mərhələsində bu barədə deyilib. Elm 3 mərhələdir. Əvvəli təkəbbür, belə ki, nə Hadi olub, nə Əbul Vəfa, nə Əbu Turaq, tək olmuşam, tək də getməliyəm. Sən Allahın qanunlarından əsla dəyişiklik tapa bilməzsən. Birini anladın, o biri də belədir. Nə üçün, niyəsi, anlamazlıq dəlildir.